Biz hazırda hadisə baş verən otelin qarşısındayıq. Günel Əliyeva elə sevgilisi ilə bu otelə gəlir. Aralarındakı anlaşılmazlıq isə qətillə nəticələnir. Günel Əliyeva ilkin ifadəsi zamanı sevdiyi oğlanın ona təcavüz edərək bakirəliyini pozduğunu və bu səbəbdən ona evlənmək vəd etdiyini bildirib. Qadının sözlərinə görə həmin hadisədən sonra onların arasında yaxınlıq davam edib və sonuncu görüşlərində oğlanın vədinə xilaf çıxdığını görən qız onu öldürmək qərarına gəlib. Bakıda sevgilisini öldürən qadına hökm oxunub. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Binəqədi rayonunda özündən 8 yaş kiçik sevgilisini öldürməkdə təqsirləndirilən 31 yaşlı Günel Hüseynovanın cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Məhkəmənin hökmü ilə o 15 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, qətl hadisəsi ötən il iyunun 25-də Binəqədi rayonu Əcəmin Axçıvani küçəsində yerləşən oteldə baş verib. Həmin ərazidə Sabunçu rayon sakini Günel Hüseynova sevgilisi 23 yaşlı Vüqar Atakişiyev ilə otelin ikinci mərtəbəsindəki otağı kirayə eləyib. Oteldə gecələyən zaman tərəflər arasında mübahisə düşüb. Bu zaman Günel Hüseynova Vüqar Atakişiyevi qətlə yetirib.